Şuşada Türk dünyasının mədəni turizm perspektivləri mövzusunda beynəlxalq elmi konferans keçirilib. Dövlət Turizm Agentliyi ilə Türk Dövlətləri Təşkilatı tərəfindən təşkil olunan tədbirdə Türk dilli dövlətlərin ortaq turizm məhsulları və marşrutlarının yaradılması istiqamətində fikir mübadiləsi aparılıb. Konferansda Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan, Özbəkistan, Türkmənistan, Şimali Kipr Türk Cumhuriyeti və Macaristanın rəsmi qurumlarının təmsilçiləri, mədəni irs üzrə ekspertlər iştirak ediblər. Dövlət Turizm Agentliyinin təşəbbüsü ilə ilk dəfə köçəri və yarım köçəri mədəniyyətinin araşdırılması və ortaq türk mədəniyyəti kimi bunun əsasında turizm marşrutunun formalaşmasından bağlı məsələlər beynəlxalq mütəxəssislər tərəfindən müzakirə olunur. Bildiyiniz kimi bu il 2023-cü ildə Xınalıq köç yolu mədəniyyəti UNESCO-nun ümumdünya irs siyahısına daxil edilmişdir. Bununla bağlı olaraq Dövlət Turizm Agentliyi gələcəkdə köçəri və yarım köçəri tərəkəmə mədəniyyətinə əsaslanan turizm marşrutlarının formalaşdırılmasından bağlı təkliflər hazırlayır. Dövlət Turizm Agentliyi və Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsinin tərəfdaşlığı ilə Üzeyir Bağında açıq havada Türk xalqlarının ortaq mətbəx nümunələri təqdim olunub. Qonaqlar Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan, Özbəkistan və Türkmənistanın milli xörəklərindən, şirniyyatlarından dadmaq imkanı əldə ediblər. Biz hal-hazırda yerləşdiyimiz məkan, mən deyərdim, nəinki Azərbaycanlıların, Türk xalqının arzusuydu ki, biz burada belə ortaq bərəkətli süfrələr açaq və dünyaya öz Türkün mətbəxinin, mədəniyyətinin, musiqisinin gücünü göstərək. Çalışmışıq Qarabağ mətbəxi Qarabağdan, Naxçıvan mətbəxi Naxçıvandan, Özbək mətbəxi Özbəkistandan gətirilsin. Hoş gəlmişsiniz. Türk dünyasındaki tüm ülkelerin mutfakları çok zengin. Aslında dünyanın çoğu yerinde de bu yemeklerimiz biliniyor. Ama yine de bunları sahiplenmemiz ve dünyanın farklı yerlerinde tanıtmamız için bu tüm etkinlikler büyük önem taşıyor. Biz yine Türk Devletleri Teşkilatı olarak bu etkinliklerin devamını sağlamak adına tüm ülkelerimizde bu tarz kulineri festivaller düzenlenmesi için çalışmalarımız var.